İqtisadiyyat Nazirliyinin iki vəzifəli şəxsi həbs olunub. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin əməkdaşlarının xidməti fəaliyyətləri zamanı yol verdikləri qanunsuz hərəkətləri barədə həmin dövlət qurumundan məlumat daxil olub. Məlumat əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi açılıb. Aparılan istintaqla xidmətin 6-sı ilə Ərazi Vergilər Baş İdarəsində şöbə rəisi işləyən Mircavad Haşimov, həmin idarədə Böyük Dövlət Vergi Müfəttişi vəzifəsində işləyən Zakir Kazımovla qabaqcadan əlbir olan bir qrup şəxs halında xidməti vəzifələrinin icrası ilə əlaqədar xidmət üzrə ümumi himayədarlıq, yəni vergi ödəyicisinin fəaliyyətində aşkar edilmiş pozuntularla bağlı operativ vergi nəzarəti tədbirlərinin həyata keçirilməməsinə görə vətəndaşdan 2020-2021-ci illər ərzində iki dəfə olmaqla cəmi 20 min manat məbləğində pul vəsaitini rüşvət qismində almalarına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən qanunsuz əməllərlə əlaqədar Mircavad Haşimov və Zakir Kazımov külli miqdarda rüşvət alma maddələri ilə təqsirləndirilib, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.